icra organlarının içinde olan noksanlar keskin surette tenkit olunur. Ve bu tenkitten netice çıkartmak lazımdır. Ben hesap ederim ki biz indi yeni prezident seçkileri keçirilenden sonra biz işimizin yeni mərhələsini başlayarak öz işimizi çok ciddi özünü tənqid nöqteyi nəzərindən təhlil etməliyik. Özümüz öz işimizə çok ciddi tənqidi yanaşmalıyız. Ve şüphesiz ki ictimaiyyət tarafından, herkes tarafından kim olur olsun fərqi yoktur. Eğer adaletli tənqid varsa, konkret fark varsa ona bakmak lazımdır. Onu istifadə etmək lazımdır. Ve işi yaxşılaşdırmaq lazımdır. Hesab edirəm ki Nazirlər Kabinetinin işi çok ciddi yaxşılaşdırmalıdır, təkmilləşdirilməlidir. Nazirlər Kabinetinin tərkibi yaxın zamanlarda tərtib olunacaqdır. Ancaq nazirliklərdə, komitələrdə və bütün Nazirlər Kabinetinin əhatə etdiyi icra organlarında olan noksanlar aradan götürülməlidir və işlər ciddi surətdə yaxşılaşdırılmalıdır. Yerli icra organlarının içində çox noksanlar var. Şəhər, rayon icra organlarının içində çox noksanlar var. Onları mənə gələn məktublarda da yazırlar, vətəndaşlar, seçki qabağı toplantılarda da deyiblər və biz özümüz də bunları görürük. Ona görə mən bugün yerli icra organlarından və onların başçılarından tələb edirəm ki, onlar öz işlərində olan noksanları aradan qaldırsınlar və öz imkanlarından rəhbərlik etdikləri şəhərdə, rayonda, bölgədə bütün problemlərin həll etməsinə çalışsınlar. Bizim bir çox icra başçılarına çox konkret iradlarımız var. Birinci növbədə mən həmişə demişəm, vəzifəli şəxs gərək vəzifəsindən sui istifadə etməsin. Biz bundan mübarizə aparmışıq və aparacaq. Və bilirsiniz ki, bu, belə hallara görə bir neçə bizim yüksək vəzifəli şəxslərimiz, həm nazirlər, həm yerli icra orqanların başçıları vəzifələrindən kənarlaşdırıblar, cəzalandırıblar. Biz bundan sonra da davam etdirəcəyik. Heç kəsə güzəşt etməyəcəyik. Və bugün bütün icra orqanlarında işləyən işçiləri, rəhbər vəzifəli şəxsləri xəbərdar edirəm ki, bizim bu tələblərimiz bundan sonra da artacaqdır. Və siz öz işinizi bu artan tələblərin səviyyəsində qurmalısınız. Burada bir neçə faktlar gətirildi. Məsələ, Mingəçevir rayonunun icra başçısı. O qədər də çoxdan işləmir orada. Mənim xatirimdədir ki, bundan öncə əvvəlki icra başçısı orada vəzifəsindən su istifadə etdiyinə görə onu biz işdən kənarlaşdırdıq. Bu yeni adamı təyin etdik və dedilər ki, bu da orada təhsil şöbəsinin müdürüdür, təhsil adamıdır. Demək bu daha da ziyalıdır. Bu daha da yaxşı işləyə bilər. Ancaq nəticədə nədir? Orada gətirilən faktlar vəzifəsindən su istifadə edib, devlətin vəsaitinə əl atıbdır. Şübhəsiz ki, belə adam vəzifədə qala bilməz. Ona görə də mən bugün bəyan edirəm ki, Mingəçevir şəhərinin icra başçısı Süleyman Rəşidov öz vəzifəsindən azad olunur. Qubadlı rayonunun icra başçısı haqqında hələ bir neçə ay bundan öncə məlumatlar gəlmişdi və yoxlayışlar aparılmışdı. Və yoxlayışlar təsdiq etmişdi ki, orada da yenə devlət vəsaiti dağıdılıbdır. O vaxtlar mən dedim, bəlkə öz üçün nəticə çıxarda bilər. O 85 faiz olmuş, öyle oldu. Orada yerde kalan 30 yardımcı mektepte, mektep bitirmişen mensur gayetle sizin dövlet nezaretli bu meseleyi yokluyuptur. Bu mesele Nazirlər Kabinetinin geniş
Bir işin ciddi yok olsun. Ben size rahat edin de paşama. Başına cevap verin sizin karşınıza. Var. Ben kanım lan. Var. Aynen. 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 Vahı yoklanmıştı, siz bana araç vermiştiniz. Bu meselemi bahisleri de icazı verirseniz biz 10 güne araştırak size resmi deyik araç verir. Verilen malumat ve araç bu bahisleri. Kim vermişti o araçı? Çok yalan vermiş. Ha? Biz vermemiş. Kim verir bu araçı? Şöyle yokluğunda nazar atın. Ne diyorsun sen? Menfi faklar çok. Ha? Menfi faklar yok. Menfi siz demiştiniz ki ne 4 milyar manattı ne kadardı? Burada pul benim sana. Ha? Bir de icazı ne bir de icazı vereceğim size? Eğer fak yoksa niye bana icazı verirsin? Ne? Bilirsiniz, Ramiz Mehdi, onda ben siz niye böyle bir emanet diyorsunuz? Biz yoklanalıktı, o paklar hamısı aşkar olmuştur, önünde yeni paklattı. Ona göre de biz o pakları da size emanet ettik. De yakşı, ben size bir hafta bak veririm. Bir haftanın içerisinde bir de bakın, meselen bana değil. Benim bu haberdarlığımdan hamı öz için netice çıkartmalı.